İctimai yaşa obyektlərində monitoring keçirilib. Bu barədə Turizm Agentliyi və Qida Təhlükəsizliyi Agentliyinin birgə məlumatında bildirilib. Ölkə üzrə ictimai yaşa obyektlərində 3992 və mehmanxanalarda 419 monitoring keçirilib. Keçirilən monitorinqlər zamanı ictimai yaşa obyektlərində 164 nöqsan, mehmanxanalarda isə 18 nöqsan aşkar olunub. İctimai yaşa obyektlərində aşkar olunan nöqsanların 80% işçilərin tibbi maskadan istifadəsinə nəzarət edilməsi, 14% isə tibbi maskanın təmin edilməsi ilə bağlı tələbə riayət olunmamasının payına düşür. Mehmanxanalarda aşkar olunan nöqsanların 50% işçilərin iş prosesində xidmət sahəsinə uyğun olaraq qoruyucu vasitələrdən istifadə edilməsi, 33% isə mehmanxanaların ictimai yaşa zonalarında. Nazirlər Kabinetinin 2020-ci il 6 iyul tarixli 237 nömrəli qərarı ilə təsdiq edilən ictimai yaşa müəssisələrinə müştəri qəbulu zamanı adam başına müəyyən edilən sıxlıq normalarına riayət edilməsi, obyektlərin qarşısında həmin obyektlərin qida qəbulu yerinin ümumi sahəsi, oturacaq yerlərinin sayı, masalar arası məsafə, adam başına müəyyən edilən sıxlıq normalarının əks olunduğu, xüsusi lövhələrin girişdə, hər kəsin görə biləcəyi yerdə olması ilə bağlı tələbə riayət olunmamasının payına düşür.